da insanın bədənini tutur. Cadı da insanın bədənini tutur. Bunların heç biri. Elə insanlar var, deyir, namaz qılıram. Bəli, Allah qəbul eləsin, mən də namaz qılıram. Dualar oxuyuram. Bəli, mən də dualar oxuyuram. Hər bir şəxs oxuya bilər. Ancaq ki, deyir, heç bir xeyrini görmürəm. Bu cadı, bunu Allah verib de, ancaq bunun özünün sənətkarı işi bilənə tapşırmaq lazımdır. Kimlərinsə də mənimlə maraqlanmaq istəyənlər, mənə müraciət eləmək istəyənlər, mən hər zaman sizin qarşınızda hazıram. Samaya İskəndərova telefon nömrəsi 051-501-68-69 055-389-98-23 Allah amanında qalın, Allah sizi qorusun. Bəd nəfəsdən, gözdən, cadıdan əl qorusun. Allaha əmanət qalın.